Salam əziz izləyicilərim, hər birinizi xoş gördük. Əvvəlcə mənim kanalımı izlədiyiniz üçün, baxıb dəyər verdiyiniz üçün hər kəsə öz minnətdarlığımı bildirirəm. Var olasınız, Allah qorusun hər birinizi. Baxırsınız, şərhlərinizi yazırsınız, dəstək olursunuz, dəstəkləməkdə davam edin. İndi isə bu günlərim mənim hazırlayacağım resept şəkərli pomidor yumurta hazırlayacağım. Pomidor yumurta təbii ki, asan bir yeməkdir. Hər kəs bacarır. Sadəcə olaraq, mən bugün şəkərli etdiyimə görə sizlərlə paylaşmaq istədim. Bunun dadı çox fərqli və xüsusi dadı var. Çox ləzzətli olur. Ona görə istədim sizlərlə də paylaşım. Tez zamanda, istənilən zaman hazırlayın. Deməli, mən konservləşmiş pomidor götürmüşəm. Bunu yayda özüm hazırlamışam. Qış fəsli üçün hər zaman əlimin altında olsun, istənilən zaman istifadə edim deyə. Çox da ləzzətli olur. Sizlərə tövsiyə edirəm, sizlər də hazırlayın. Bunun hazırlama qaydasını da sizlərlə paylaşacağım. İndi isə pomidorlarımızı götürürük, tavamızın içərisinə əlavə edirik. Artıq pomidorlarımı tavamıza əlavə etdim. Deməli, pomidorun hamısını əlavə etmirəm. Çünki bizim ailə üçün hamısı çoxdur. Yəni, siz istəsəz, 1 kiloluq bankadır. Bunun hamısını da istifadə edə bilərsiniz. Ancaq mən yarı gördüyünüz kimi yarısını istifadə elədim. Yarısını da mən soyuducuma qoyub sizlərlə vaxt istifadə edəcəm. Deməli, bu yarısını əlavə etdikdən sonra pomidorumuzu əvvəlcə qazımızın üzərinə yerləşdiririk. Suyu çəkilənə kimi su əlavə etmirəm. Pomidorun özünün suyu var. Suyu çəkilib pişsin. Sonra nə edəcəyimi sizlərə göstərəcəm. Adı pomidorlarımız qazımızın üzərindədir. Görürsünüz necə qaynayır. Artıq suyu çəkilmək üzrədir. İndi isə mən bunun üzərinə duz əlavə edirəm. Duz əlavə etdikdən sonra şəkər tozunu əlavə edirəm. Şəkər tozu bizə 2 xörək qaşığı şəkər tozu lazımdır. Artıq pomidorlarımız duzla, şəkər tozuyla, yəni duz 1 çay qaşıq atdım, şəkər tozunu 2 xörək qaşıq atdım. İndi bunlar qaynasınlar, tam suyu çəkilsin. Çəkiləndən sonra yağını əlavə edək, bişirək. Əzizləyicilərim, artıq pomidorumuzun suyu çəkilir. Çəkiləndə üzərinə yağ əlavə edirəm, kərə yağ əlavə edirəm. 100 qram kərə yağ əlavə etdim. Yağımızda pomidorumuzla görürsünüz necə bir yerdə qəşəng qaynadılar. Artıq demək olar ki, yeməyimiz yağa düşübdür. İndi isə mən bunun üzərinə 4 ədəd yumurtanı sındırıb çalmışam. İndi isə əvvəl üzərinə yumurtalarımızın üzərinə əlavə edirəm. Yumurtamızı da əlavə etdim. Qarışdırmaq olmaz. Mən qarışdırmıram. Mən beləcənə ancaq bu yerə edirəm ki iç tərəfinə də yumurtalar keçsin. Bir yerdə qəşəng pişsin. Pişsin, görək necə alınır. Əzizləyicilərim, budur artıq mənim şəkərli pomidor yumurtam hazırdır. İnanın, belə edəndə çox ləzzətli olur. Dadından doymaq olmur. İstənilən mən konservləşmiş pomidorla etdim, yəni sveji pomidorla edə bilərsiniz. Yəni bu üsulla mən həmişə eləyirəm, çox ləzzətli olur. Pomidorda turşluq olanda pomidorun turşluğu yeməkdə gəlmir. Ona görə belə edəndə çox ləzzətli olur. Siz də bu üsulla hazırlayın. Əgər bunu belə bəyəndinizsə, kanalıma bəyən düyməsini basın. Abunə olun, kanalımız daha çox insanların qarşısına çıxsın, bəyənilsin, irəli geçsin. Bir daha təşəkkür edirəm bəyənməyiniz üçün.
Sizin dəstəyiniz lazımdır. Çox sağ olun.